Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün mən ciyər qovurması hazırlayacağım. İlk öncə ağciyər, qaraciyər və ürəyi bir buğum qaynadıram. Daha sonra soğanı aş soğanı kimi uzun-uzun doğrayıram. Qazana əlavə edirəm və üzərinə biraz quyruq yağı əlavə edirəm. Sizdə yoxdursa, başqa yağdan da istifadə edə bilərsiniz. Və soğanı qoyuram qovrulmağa. Daha sonra 3 kartofu xırda-xırda doğrayıram. Bu arada soğan zəif odda qovrulur. Kartofun üzərinə biraz sarı kök əlavə edirəm. Daha sonra bir buğum qaynayan ağciyarı götürüb doğrayıram. İçərisində mən elə başa düşürəm ki, bu damardır. Yəni içi boş, durpuya bənziyir. İndi sizə göstərəcəm nəyi demək istəyirəm. Baxın, bunu demək istəyirəm. Ciyəri bundan təmizləyirəm. Çünki onu yemək olmur, həm də görünüşü pis alır. Daha sonra qara ciyəri isə biraz böyük kimi doğrayıram tez pişdiyi üçün. Ən axırda kartof pişənə yaxın mən qara ciyəri əlavə eləyəcəm. Ən axırda 2-3 dəqiqə qovrulacaq, ondan sonra götürəcəm. Və soğan biraz öləndə ağ ciyarı əlavə edirəm soğancanın içinə. Biraz qovrulanda kartofu, doğradığım kartofu da əlavə edirəm. Daha sonra üzərinə 1 çay qaşığı toz qarı istiyot və 1 çay qaşığı duz əlavə edirəm. Qarışdırıram və ağzını örtürəm. Çox zəif odda, vam odda pişir. Pişənə yaxın, kartof pişənə yaxın isə qara ciyərləri əlavə edirəm. 2-3 dəqiqə qovrulur, pişir. Çünki çox pişirəndə bərk alınır. Daha sonra üzəri üçün isə biraz kişniş doğrayıram. Və ciyər qovurması hazırda boş qava əlavə edirəm. Üzərinə zövqə görə kişniş əlavə edirəm və süfrəyə verirəm və ciyər qovurması hazırdır. Kanalıma abunə olub, bəyənsəniz, şərh yazsanız çox sevinərəm, çünki sizin dəstəyinizə ehtiyacım var. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Hələlik!